Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükür olsun. Uca Allah'ın salamı, salavatı peygamberimiz sallallahu aleyhi ve sellem onun ehlibeyti, ashabına üzərin olsun. Uca Allah tə bizi ailəmizi qorusun. Biz ayəni oxumuşdur: "Ellazina izə asabathu musibə." O kestar ki musibət baş verəndə deyərlər ki, biz Allah üçünük, biz Allah yaradıb ona qayıdacağıq və Allah tərəfə onlar üçün nəyidir? Bu dünyada da, axirətdə də onlar üçün nədir? Müjdəsini verdi. Ulaiq alehim salavatun min rabbihim ve rahma. Allah tərəfindən onlar üçün xeyirdua vardır, rəhmat vardır və ulaiq humul muhtadun. Onlardır doğru yolda olanlar. Yəni ey qul, səbrli ol. Səbr edənlərə Allah tərəfə xeyirdua edər. Allahın xeyirduası nədir? Öz dərgahında mələklər yanında xatırlayar və onu tərifleyər və ona rəhmat endirər və onun doğru yolda olduğunu deyir ki, onlar doğru yoldadılar. Ey müsibətə düşər olan, bu fani dünyada itirdiyin Allahın səni xatırlaması, sənə xeyirdua etməsi, rəhmətini endirməsi önündə nədir ki, heç bir şey. Allah təala hətta deyir ki, "Sənin üçün ən böyük, ən böyük şəhadət deyil ki, uləykə humul muhtadun. Onlardır hidayət yolunda olanlar." İnna Allah ma'as sabirin. Allah səbirli olanlarla bərabərdir. Yəni qalbi rahat olsun. Allah səninlə bərabərdir. Allah sıxıntı aradan qaldıracaq. Ona görə də iki Ummul mu'mini mömnə aras Ummul seləmə peyğəmbərdən belə eşitdim. Dedi ki: "Mə'mil müslimin tusibuhu musibə. Bir müsəlmana musibət baş verərsə, feyaqulu ma amara Allah." O Allahın əmr etdiyini deyərsə, "İnnə lillahi və innə ilayhi raci'un." Biz Allah yaradıq, ona qayıdacağıq. Allahum ecinni fi musibati. Allahım bu musibətimdə mənə savab ver. Səbirləylə savab ver və ondan daha xeyrlisini mənə qismət eylə, əvəzini. Allah ondan daha xeyrlisini ona verər əvəz olaraq. Və nədir? Əlbəttə ki, Allah hər şeyə nədir? qadirdir. Ona görə mömin nədir? Hər bir məsələdə səbirli olar. Səbrin sonu nədir? Xeyirdir, bərəkətdir. Allahım, sən bizim sonumuzu gözəl elə, dualarımızı qəbul elə, sıxırtlarımızı aradan qaldır. Dünyasını dəyişən valideynlərimizin məkanını cənnət elə. Allahım, evladlarımızı salih qullardan elə, islah elə. Sən bizim bu gözəl vətənimizi qoru, məkkir düşməllərin hilələrindən, fitnələrindən, fəsaddarından. Amin.